Halk artisti Brilliant Dadaşova ötən gün dünyasını dəyişən əmisi oğlu Rafael Dadaşovdan danışıb. Bir qaz axşam aza istinadən bildirir ki, müğənni bununla bağlı Xəzər Xəbərə danışıb. O bildirib ki, hər gün Rafael Dadaşovun iynələri vurulurdu. Gözlənilməz oldu. Hər gün ona iynə vurulur. Sistemlər köçürülürdü. Yenə də iynəsi vurulmuşdu. Qəfildən gəlini Afağı çağırıb, sistemi çıxaran kimi gözlərini yumub. Qeyd edək ki, xalq artisti 74 yaşında uzun sürən xəstəlikdən sonra dünyasını dəyişib. Allah rəhmət eləsin.